Daxili vəziyyəti gərgin böhran içində olan Ermənistan indi də başsız qalıb. Belə ki, pandemiya səbəbindən prezident Armen Sarkisyan və yoldaşı Nunes Sarkisyandan sonra sıra baş nazirə çatıb. Baş nazirin mətbuat katibi Mane Gevorkyanın sözlərinə görə Paşinyan ölkədəki epidemioloji vəziyyətə görə özünü təcrid edib. Baş nazirin koronavirus testindən keçməsini və sağlamlıq vəziyyəti ilə bağlı suallarına Gevorkyan erməni mətbuatına şərh etməyib. Xatırladaq ki, Ermənistanın prezidenti Sarkisyan və baş nazir Nikol Paşinyan bugün Yerevanın Grigor Lusaveriç kilsəsindəki dini mərasimə qatılmayıblar. Koronavirusa yoluxmuş Sarkisyan Londonda özünü tərcid edib. Bundan əlavə o, yeni ili də məzuniyyət tətili çərçivəsində ailəsi ilə birlikdə Böyük Britaniyada keçirib. Görünür, ağır günlər keçirən Ermənistanın acınacaqlı durumu onun rəhbərləri üçün çox da önəmli deyil. Günay Namazova, Baku TV.